Kəlbəcər rayonunda məcburi köçkün olan Əlizamin Teymurovun qızının fiziki məhdudiyyəti var. O, nə danışa, nə də yeriyə bilir. Bu səbəbdən qızcığaz 2007-ci ildən əlilliyə görə müavinət alır. Ancaq 2019-cu ilin oktyabrından pensiya dayandırılıb. Əlizaminin sözlərinə görə, 2019-cu ilin oktyabrında qızını yenidən komissiyadan keçirmək üçün Bərdə rayon Uşaq Poliklinikasına Kəmil həkimin yanına aparır. Lakin həkim qızı komissiyadan keçirdikdən sonra düzgün sənədləşdirilir. İşi aparmadığına görə Əlizamin Teymurovun qızı aylardır ki, pensiya ala bilmir. Bu uşaq 2007-ci ildən Bərdə rayonundan əlilliyə görə pensiyaya çıxıbdır. O vaxtdan pensiyası verilib, hər ay alıb, hər il alıb komissiyadan keçib. 2019-un oktyabr ayının 18-də növbəti komissiya vaxtı gəlib çatdı. Və biz yenidən Bərdə rayon Uşaq Poliklinikasının komissiya həkimləri, baş poliklinika müdürü Kamil həkimə müraciət etmişik uşaq yanımızda olmaq şərti ilə. Uşağı oktyabrın 18-ci günü komissiyası olub, 3 gün qabaq. 2020-ci il. 19-cu il. 3 gün qabaq, yəni 15-i komissiyadan keçiriblər. Bir ay keçib bu uşağın pulu gəlməyib, iki ay keçib gəlməyib, müraciət eləmişik, bizə bildiriblər ki, olar ki, sistemlərdə problem var, bir cəm şəkildə pulu alarsınız, narahat olmayın. Hər ay mən müraciət elədiksə, mənə aldatdılar və 5 ay tamam olanda mən gördüm, yenidən bu xəstənin pulu verilmədi, Kəlbəcər desinfesinə müraciət elədim. Kəlbəcər desinfesindən mağa bildirdilər ki, ümumiyyətcə oktyabrın 15-dən heç sizin uşağı komissiyadan keçirdib sistemə vurmayıblar. Biz aldadıldığımızı bildikdən sonra uşaqla yenidən Kamil həkimin yanına getdik. Bərdə Uşaq Poliklinikasının müdürü. Getdik Kamil həkimin, bizi aldatdığını buna dedik və 5 ay qabaq sənədləri gözümüzün qarşısında hara qoymuşdursa oradan da çıxartdı. Dedi, ged hara? Bildirdim ki, həkim, bizi niyə aldadırsan? Dedim, mən aldatmamışam, sənəti hazırlayan həkim sənətə kod qoymuyubdur. Biz həmən həkim, Emin həkim idi sənət hazırlayan, onun yanına getdik. O bildirdi ki, mənim sənətim sənəti hazırlamaqdır, hazırlayıb Kamil həkimə təhvil vermişəm. O sizi komissiyadan keçirməyib. Və Kamil həkimlə o həkimi də üzə qoyduq, bilindi ki, bizi aldadan Kamil həkimdir. Kamil həkim bizdən xaiş etdi ki, heç ara heç nə demək lazım deyil. Sənədləşmə işləri düzgün aparılmadığına görə 5 aydır ki, qızının pensiyasını ala bilməyən Teymurov Bərdə rayonu Mərkəzi Xəstəxanasının baş həkimi Nizami Mehdiyevin yanına gedir. Lakin baş həkim vətəndaşların problemlərini dinləyib çarə tapmaq əvəzinə onları təhqir edib qovur. Çox söz söhbətdən sonra bizi Bərdə rayon Mərkəzi Xəstəxanasının baş həkimi Nizami Mehdizadənin yanına getməyi məsləhət bildilər ki, bizim rəhbərimizdir, gedin ondan məsləhət alın, görək bu 5 ay nədər bərpa edirik. Biz bu uşaqla birlikdə getdik, Nizami Mehdizadənin otağının qarşı otaqda oturan tibb bacısı və 3 dənə mühafizəçi uşağı dedilər, həkim icazə vermir, həkimi yanına salmaq olmaz, bir nəfər valideyn girsin. Mən həkimə olanları dedim, o işə biz baxmırıq, bizlik deyil. Hələ hətta məni yanına göndərən həkimlərə təhqir edici sözlər deyil. Mən xahiş elədim ki, uşaq qarşı otaqdadır, uşağı gətirin, uşağa bir baxın, görün, bu bəlkə saxtadır bunun pensiyası kəsir. Bildirdi ki, bura əlillərin bərpa mərkəzi deyil, burada o işə baxılmır, get işini kim eləyib onun yanına. Və mən getmək istəmədiyimi bildirdikdə, stolun üstündə punovqanı basıb, mühafizəçiləri çağırdı. Qobudrasına bunları buradan rədd elə çıxar. Bax, bu xəstə uşağı itələdilər, yıxıldı, öz əyaqlarımız altında qaldı. Məsələ ilə bağlı videoda adı çəkilən vətəndaşları dinləməyə hazırıq.